Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi, sizinlə mən Elçin Rəmzadə və verilişimizin bugünkü qonaqları, vətəndaş cəmiyyəti fəalları, hüquqşünaslar Fərhad Mehdiyev və Ziya Quliyevdir. Ölkə gündəmində baş verən bütün hadisələri müzakirə etməyə çalışacaq, təbii ki, vaxt çərçivəsində. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. İlk sualım hər ikinizə olacaq. Təbii ki, gündəmlə bağlıdır. Gündəmin əsas mövzusu olan icra başçılarının həbsi məsələsidir. İstərdim ki, siz bu məsələyə münasibətinizi bildirəsiniz. Mən Ziya müəllimin əvvəl söz alım, icazəsi ilə. Buyur. Sevinirik bu cür addımlara və ərzində davamın gəlməsini gözləyirik. İcra başçılarının bir çox korrupsiyon əmələ əl atdıqları çox kifayət qədər açıq idi, aydın idi, ortada idi. Bunun ən bəsit nümunəsi dövlət satın almalarında görmək mümkündür. Yəni, dövlət satın almalarında olan saytlara girdikdə, siz satın almalar bir çoxunda orada korrupsiya faktını görə bilirsiniz. Məsələn, görürsünüz ki, tender və ya katilovka sorğusu əvvəzində birbaşa Məhmədin satın alma yoluna gedirlər. Və orada müxtəlif inzibati orqanları var, icra hakimiyyətləri daxil olmaq. Yəni, əslində isə deyim ki, həbslərin əhatəsi icra hakimiyyətlərlə bitməməlidir. Bizdə bir çox dövlət büdcəsi hesabına maliyyələşən və yaxud təsərrüfat hesabı olsa belə, yəni dövlət mülkiyyəti əsasında olan qurumlarda ciddi korrupsiyon faktları görmək mümkündür, çox dərin araşdırmaya getmədən və müvafiq tədbirli adımlar atıb bu insanlar həbs olunmalıdır və onların tələdikləri dövlətə geri qaytarılmalıdır. Təbii, başqa bir sual ortaya çıxa bilir, niyə indi? Niyə indiyə kimi mən başa eləmişdim? Ümumiyyətlə, kadr dəyişikliyini görmək mümkündür. Yəni, burada başda Əli Həsənov və Ramiz Mehdiyev olmaq üzrə bəzi digər nazirlər də dəyişilir. Azərbaycanda oliqarxik sistem bir vəziyyətdə idi ki, bir məmura toxunanda onlar arasında bir kimsə qohumu çıxırdı, kimsə tanışı çıxırdı. Ümumiyyətlə, insanları silkələmək çox çətin idi yerinə. Biz ümid edirik ki, bundan sonra bu cür həbslərin və tədbirlərin, belə deyim, sanksiyaların davamı gələcək. Və hər halda da bu sanksiyaların indi başlanmasında həm yaxınlaşan parlament seçkiləri, digər tərəfdən hökumətin ən az rəsmən bəyan etdikləri islahat məsələlərinin öz təsiri var deyə düşünürəm. Ümumiyyətlə, Fərhad müəllimin sözlərinə qüvvət olaraq mən də qeyd edirəm ki, son dövrlər ölkədə bir canlanma hiss olunur. Xüsusən, yerli icra hakimiyyəti orqanlarının bir çoxu dövlət maliyyəsinin xərclənməsində, şəffaflıq məsələlərində problemləri vardır və bir çoxu dövlət maliyyəsinin xərclənməsində pozuntulara və yeniliklərə yol verməsi təbii ki, təsdiq olunacaqdır. Bunun səbəbləri müxtəlifdir və bunların nəticələri də fərqli olacaqdır. Düşünürəm ki, burada dövlət idarə etməsi islahatlarının artıq məqamı yetişibdir. Yəni, dövlət idarə etməsində islahatlara ehtiyac var. Bu, yuxarıdan başlanan islahatların davamı olaraq yerli səviyyədə də həyata keçirilməlidir. Bildiyiniz kimi, qarşıdan bələdiyyə seçkiləri gəlir. Azərbaycanda bələdiyyələr, yeni bələdiyyə üzvləri seçiləcəkdir və bələdiyyələrin də fəaliyyəti onların səlahiyyətinə uyğun olaraq çox da effektiv hesab oluna bilməz. Burada ikili idarə etmə mövcuddur yerlərdir. Həm bələdiyyə, həm də yerli icra hakimiyyəti orqanları. Mən düşünürəm ki, artıq bəlkə də zamanıdır ki, biz yerli idarə etməni icra hakimiyyəti orqanlarından bələdiyyələrə verilməsinin prosesinə başlamanın barəsində düşünməliyik. Yəni, insanlar bələdiyyələri seçirlər, seçkili orqandır, insanlar onlara etimad edirlər və onlar da insanların yerli problemlərini həll etmək marağında olmalıdırlar və eyni zamanda onlar insanlar qarşısında, eyni zamanda dövlət qarşısında da məsuliyyətləri vardır və öhdəlikləri vardır. Eyni zamanda mənəvi bir öhdəlikləri də vardır. Çünki seçkili orqan seçicisinin qarşısında cavabdehlik daşıyır, ona hesabatlılıq daşıyır, hesabatlılıq. Düşünürəm ki, bunlar ardıcıl olmalıdır, amma biz eyni zamanda idarə etmə islahatlarının yerli səviyyəyə keçirilməsinə və regionlarda aparılmasına böyük ehtiyacımız var. Fərhad bəy, bir sual da çıxır bu məsələ ilə bağlı. İstərdim buna siz cavab verəsiniz. İnsanlar soruşur ki, nəyə görə, əgər korrupsiya faktı var idisə, nəyə görə baş prokurorluğu yox, məhz DTX bu işlə məşğul oldu? Bir əvvəlki cavabımda qismən buna toxundum. DTX-da çox ciddi şübhələr ola bilər ki, məlumat baş prokurorluğa sızdırılsa, həmin insanların həbsi və o cəzalandırılması imkansız hala gələ bilər.
Mən baş prokurorluğun adını başqa bir məsələdə də çəkmək istəyirəm. O da nədir? Məsələn, vəkillərimiz bugün çox ciddi təzyiqə məruz qalır. Müstəqil vəkillər. Vəkilin işi nədir? Vəkilin işi müvəkkilin hüquqlarını qorumaqdır. Yəni, kim inkar edir ki, məsələn, Azərbaycanda polisdə şəxslər döyülür? Var bu fakt, bilinən məsələdir. Ya heç də şərt deyil ki, bunlar siyasi səbəblərin tutulmuş şəxslər olsun. Sıradan bir oğru belə, məsələn, tutulur. Onun boyu, yəni cinayətinə etiraf etməsi üçün ona 1-2 dənə şillə atırlar, adam cinayətinə etiraf edir. İndi oğlu, oğlanı bu ayrı məsələ. Amma bu fakt var. İndi bir baxın, bir vəkilin bu qanuni funksiyası budur ki, vəkilin hüquqlarını qorusun. Yerinə görə çıxıb desin ki, mən müvafiq etdiyim şəxs məsələ təzyiqə məruz qalıb döyülüb. Bunu deyə bilməlidir. Yəni sırf bu ifadəyə görə hər səfərində prokurorluq həmin vəkil haqqına təqdimat göndərir və həmin vəkilin cəzalandırılmasını istəyir. Bu şəkildə bir çox vəkili cəzalandırılmasına nail olublar. Ən sonda yeni göndərdikləri də təqdimat, yenə Elçin Sadıqovdur, Şəhla Hümmətovadır, Nəhəmət Kərimlidir, bunlar haqqında bu cür təqdimatlar göndərir. Bizə deyim ki, bunun çox katastrofik bir nəticəsi var, bu insanlar bunu düşünmək istəmirlər. Mən bir misal verəcəm. İndi Azərbaycana hər hansı adi cinayətkarı Avropadan geri qaytarmaq demək olar qeyri-mümkündür. Mən siyasi cinayətkarlardan danışmıram, yəni siyasi cinayət törətməkdə ittiham olunanlar. O ayrı məsələdir ki, bizdə rəsmi olaraq heç kimə qarşı yəni siyasi motivli cinayət iləri sürülmür, yəni başqa adi cinayətlərdir, amma deyirlər ki, ya əslində bu adam siyasi motivlərlə tutaq ki, təqibə məruz qalır. Normal cinayətkar, adi cinayətkarlar var, oğrular, yəni bilim, başqasının əmlakını mənimsəyənlər, sağlamlığa həsarət yetirənlər, bunları belə geri qaytarmaq olmur. Niyə? Çünki xarici ölkədəki, məhkəmədəki vəkil durub deyir ki, Azərbaycanda ədalət mühakiməsi tamamilə iflic olunub, vəkillərin fəaliyyəti tamamilə iflic olunub, yəni vəkil müvəkkilini qoruya bilmir, onun hüquqlarını qorumaq üçün sənədlər ilə sübutları iləri sürə bilmir, prokuratura razı olmadan məhkəmə hər hansı qərar verib ki, bu həqiqətdirsə deyim. Yəni cinayət işlərinə baxanda hakimlər prokurorluğun verdiyi ittihamı ciddi şəkildə dəyişdirə bilmirlər. Çox səthi dəyişikliklər edirlər. Bu şəkildə bir ədalət mühakiməmiz bizim var. Və burada hesab edirəm ki, həm məhkəmə sistemində, həm prokurorluq sistemində çox ciddi islahatlara gedilməlidir. TTX-nın da bu səbəbdə bu cinayət, yəni bu əməliyyatı özü keçirtməsinin böyük ehtimalı səbəb olur ki, onlar sadəcə olaraq prokurorluq orqanlarına etibar etmirlər. O işi onlara tapşıra bilmirlər. Zaten məsələ, həbs olunan icra başçılarının birisinə baxsanız, oğlunun bir dənəsi məhkəmədə hakimdir. Bəli. Ki, bunların prokurorluqla sıxı əlaqələr var. Digər hüquq mühafizə orqanı korrupsiya qarşı mübarizə idarəsində isə işləyən başqa bir şəxsdir. Yəni görürsünüz ki, bu insanlar necə dövləti içinə sızıblar, o belə demək olar da, yəni korrupsioner bu şəxslər. Demək, DTX-nın müdaxiləsi qaçılmaz idi. Hesab edirəm ki, bəli. Elə toxunmuşkən vəkillər kollegiyasından bəzi vəkillərin belə deyim, fəaliyyətinə görə xaric edilməsini necə qiymətləndirirsiniz? Əlavə edəcəm. Yəni bir hissəsində əvvəlki cavabda toxundum. Təbii ki, bu çox dəhşətli bir haldır və mən inanmıram ki, ümumiyyətlə, postsovet coğrafiyasında Azərbaycanda baş verənlər vəkillərə qarşı hər hansı başqa bir ölkədə baş verir. İndi mən təbii ki, Türkmənistan və Özbəkistanın vəziyyəti bilmirəm. Amma məsələn, Kırıqstanda dəqiq vəziyyət bundan yaxşıdır. Kazakstanda vəziyyət 100% bundan yaxşıdır. Vəkillər kollegiyasının sədri keçən səhər bir status yazmışdı, ona toxunmaq istəyirəm. Yazdı ki, Tiflisdə bir konfransdaydım. Orada gördüm ki, biz nə qədər bizim vəkillərə sərbəstlik vermişik. Mütləq yəni əsasnamədə dəyişikliyə gedilməlidir. Yəni bu məhdudiyyət deyə bir status yazdı. Halbuki mövcud əsasnaməyə görə onsuz da vəkillərin ictimai çıxışlarda hər hansı dövlət orqanı və ya vəkil kollegiyasının özünü tənqid etməsi zaten qadağan olunur. Bunun üzərinə etmə tənbəllik biz elə Gürcüstandakı vəkillər kollegiyasına əlaqə saxladıq. Onlar dedilər ki, bizdə nə belə bir şey var, nə də biz bunu ümumiyyətlə deməmişik ki, vəkillərin ifadə azadlığı məhdudlaşdırılmalıdır. Hətta bu məlumat, inandırım sizə, gedib çıxmışdı Avropa Şurasının vəkillər kollegiyası assosiasiyalarına gedib çıxmışdı ki, həqiqətən Avropa Şurası ölkələrində bu cür, yəni Anar Bağırın dediyi kimi bir hal var, yoxsa yoxdur. Elə bir şey yoxdur təbii ki. Yəni vəkillər, təbii ki, mən burada vaxtımız bizə əl verməz, vəkillərin apardıqları işlə bağlı ifadə azadlığının həddləri var. Ən çoxu qarşı tərəfi təhqir belə edə bilər əslində. Məsələn, məhkəmə iclası sırasındadır, məhkəmə salonunda. Təhqir deyəndə, yəni onun şəxsiyyəti haqqında faktlar deyə bilər ki, qarşı tərəf bunun təhqir olduğunu düşünə bilər. Məhkəmə salonu xaricində bu daha azdır, daha azdır. Məhkəmə salonu qədər deyil. Amma əgər bu hərəkət müvəkkilin qorunması üçün vacib hərəkətlərdən birisidirsə, vəkil o sözləri deyə bilər. Bunun üçün
Maris Fransaya qarşı deyə bir qərar var. Avropa İnsan Hakları Məhkəməsinin qərarı var. Bilmədən açıb onu oxuya bilər. O da çox geniş şəkildə yazılıb. Onu da qeyd edim ki, sizə bütün bu işlər, yəni vəkillərin sıxışdırılması ilə bağlı Avropa İnsan Hakları Məhkəməsinə gedir və getməyə davam edəcək. Həmin bax bu şəxslərin öz şəxsi subyektiv, kimi deyim, tapşırıqla hərəkət edirlər buna mı deyim, səbəbindən axırda dövlətimizin beynəlxalq imici pozulur, kompensasiya ödəməyə məruz qalır. Dediyim kimi, ekstradisiya məsələlərdə çətinlik məruz qalır, yəni adi cinayətkar belə ölkəyə qaytarmaq nail ola bilmirlər. Hamısı bax bu qanunsuzluqların gətirdiyi səbəb olduğu hallardır. Ki, vəkillərin baxında, yəni mən demirəm ki, cinayətkarı qoruyaq, mən deyirəm ki, vəkili qoruyaq. Vəkil şəxsi qoruyan şey ki, əgər bir ölkədə vəkil özü qoruna bilmirsə, normal bir insan necə bir qoruma yəni, şəraiti ola bilər? Mümkün deyil təbii ki bu. Buyurun. Ziya bəy, vətəndaş cəmiyyətinə mediyaya baskılar yəni göz qabağındadır. Ümumiyyətlə, necə düşünürsünüz, bunun qarşısı necə alınmalıdır? Ümumiyyətlə, vətəndaş cəmiyyətinin problemləri haqqında istərdim ki, siz danışasınız. Ümumiyyətlərəm, əvvəlki suala bir iki qeydim olsa, icazə versəz. Nəyə görə əməliyyatları DTX aparır? Yerli icra hakimiyyəti orqanlarının, mərkəzi icra hakimiyyəti orqanlarının siyasətini və proqramlarını yerlərdə icra edən qurumlardır. Və bunlar yerlərdə, bir çox hallarda sərhəd bölgələrində, sərhəd rayonlarında deməli, dövlətin təhlükəsizliyi ilə bağlı cavabdeh qurumlardır. Burada söhbət tək icra hakimiyyəti məsələsi deyil, eyni zamanda burada sərhədlə bağlı olan regionlarda, həssas rayonlarda icra hakimiyyətlərinin necə bir funksiya aparması, necə bir fəaliyyət göstərməsi və dövlət təhlükəsizliyinə gələn zərbələr və yaxud zərərləri necə müəyyən etməsi və onun qarşısını alması söhbətləri. Bu baxımdan da təbii ki, dövlət təhlükəsizlik xidməti daha səhih və daha dolğun məlumatlara malikdir və bunun məlumatların ictimailəşdirilməsi və yaxud digər orqanlarla bölüşdürülməsi ola bilsin ki, hər hansı bir ləngiməyə və belə deyək, əməliyyatların uğursuzluğuna səbəb ola bilərdi. O baxımdan da bu normal qarşıladım, əməliyyatların detaq tərəfindən aparılması. Vəkillərlə bağlı onu qeyd edim ki, vətəndaş cəmiyyəti olaraq təbii ki, hüquqşünaslarımızın, gənc hüquqşünasların vəkil olması və onların uğurlu bir fəaliyyət göstərməsini alqışlayırıq. Amma eyni zamanda vəkillərin əsassız və qanunvericilikdə göstərilən səbəblər olmadan xaric edilməsini də biz qınayırıq. Amma eyni zamanda vətəndaş cəmiyyəti olaraq mən həm vəkillər kollegiyasına, həm də vəkil dostlarımıza dialoq aparmağa tövsiyə edirəm və biz burada vasitəçi ola bilərik. Vəkillər kollegiyasına görüşə bilərik və problemləri müzakirə edə bilərik. Ola bilsin, biz normal həll yolunu tapdıq və bu daha faydalı bir variant oldu. Vətəndaş cəmiyyətinə bağlı sualınıza gəldikdə isə burada vəziyyət belədir. Vətəndaş cəmiyyəti qanunvericiliyi 2014-cü ilin sonlarından və 2015-ci ilin axırlarına qədər dəyişikliklərə məruz qalmışdır. Demək olar ki, qeyri-hökumət təşkilatları haqqında qanunvericiliklər, qrantlar haqqında qanunlar, qanun, qeydlərin qeydiyyatı məsələləri, hüquq şəxslərinin dövlət qeydiyyatı rejestri haqqında qanunvericilik dəyişikliklərə məruz qalmışdır və bunun nəticəsində 3 əsas problem yaranmışdır. Qeyri-hökumət təşkilatlarının qeydiyyatı, qrantların qeydiyyatı, bir də xarici fondların, təşkilatların, filial və nümayəndəliklərinin qeydiyyatı. Bu nəyə səbəb oldu və ölkənin imici üçün, ölkənin milli maraqları üçün və bu aspektdən baxdıqda bu hansı zərbələr vurdu desək daha düzgün olardı. Birincisi, Azərbaycan beynəlxalq təşəbbüslərə qoşulmuşdu və üzvüdür eyni zamanda. Məsəl üçün, mədən sənayesində şəffaflıq təşəbbüsləri var ki, Azərbaycan onun üzvü olmuşdur uzun müddət və 2017-ci ilin martına qədər üzvü olmaqda qalırdı. Lakin Vətəndaş Cəmiyyətinin qanunvericiliyində edilmiş dəyişikliklər 2017-ci ilin martın 8-də həmin təşəbbüsün beynəlxalq idarə heyəti tərəfindən Azərbaycanın üzvlükdən çıxarılması qərarı ilə nəticələndi. Səbəb də Vətəndaş Cəmiyyəti qanunvericiliyidir. İkinci bir təşəbbüs açıq hökumət tərəfdaşlığıdır. Azərbaycan da 2012-ci ildə qoşulmuşdur və iki dəfə ardıcıl olaraq fəaliyyət planını qəbul edib və icra etmişdir. Və növbəti fəaliyyət planını da hal-hazırda yekunlaşmaq üzrədir bildiyim qədərilə və bu ilin sonuna qədər qəbul olunmalıdır. Bu təşəbbüsdə də Azərbaycanın fəaliyyətinin qeyri-aktiv edilməsi
birbaşa vətəndaş cəmiyyəti qanunvericiliyinin dəyişdirilməsi ilə bağlı olmuşdur. Mən sizə bir şey deyim. Azərbaycan vətəndaş, Azərbaycan bu üzvlükdən qeyri-aktiv edildikdən sonra Ermənistan, məsəl üçün, həmin təşəbbüsə qoşulmuşdur. Və aldığım məlumatlara görə, məsəl üçün, idarə heyəti üzvlərinin dediyi şərhlərdən və hesabatlardan görünür ki, qonşu ölkə bununla bağlı uğurlu fəaliyyətlər aparır və reformlar edir. Bunu biz niyə etməyək? Biz niyə geri qalaq regionda? Eyni zamanda Şərq tərəfdaşlığı proqramı çərçivəsində də vətəndaş cəmiyyətinin vəziyyətinin pisləşməsi səbəbiylə Azərbaycan vətəndaş cəmiyyəti Avropa İttifaqının müxtəlif maliyyələşmə instrumentlərindən, eyni zamanda qarşılıqlı tərəfdaşlıq, qarşılıqlı əməkdaşlıq və tərəfdaşlıqla bağlı çərçivələrdən faydalana bilmir. Qeyd edim ki, 2014-cü ildən sonra ölkə üzrə nəzərə tutulmuş maliyyələşmə təmin edilə bilmədiyindən həmin maliyyələşmənin bir hissəsi digər Şərq tərəfdaşlığı ölkəsinə, digər 5 ölkəyə yönəldilmişdir və nəticədə həmin ölkələr vətəndaş cəmiyyəti güclənmişdir. Bizim vətəndaş cəmiyyəti isə daha da zəifləməyə doğru getmişdir və bu məsələlər gördüyünüz kimi bir neçə qanunvericilikdə edilən dəyişikliklər hansı dövlət maraqlarının sarsılmasına gəlib çıxarılmışdır və bizim də istəyimiz budur ki, vətəndaşların maraqları naminə, eyni zamanda vətəndaş cəmiyyətinin maraqları naminə və ümumilikdə dövlətin maraqları naminə vətəndaş cəmiyyəti ilə bağlı olan qanunvericilik yenidən düzəldilməlidir. 2015-ci, 14-cü ildən əvvəlki vəziyyətə qayıtmalıdır ən azı və bu, yalnız bu halda normal münasibətlər, eyni zamanda vətəndaş cəmiyyəti ilə dövlət arasında əməkdaşlıq, hökumət arasında əməkdaşlıq da güclənə bilər, eyni zamanda bu sosial-iqtisadi problemin həllinə də töhfə verə bilər. Media ilə bağlı da problemlər vardır. Biz hesab edirik ki, saytların bloklanması məsələsi aradan qalxmalıdır. Eyni zamanda alternativ media vasitələrinin qeydiyyatına da şərait yaradılmalıdır. Mən düşünürəm ki, növbəti ildə bununla bağlı müsbət dəyişiklər olmasına ehtimal edə bilərik. Burada da qanunvericilik dəyişikliyinə ehtiyac vardır. Müvafiq qanunvericilik dəyişikliyi aparılmalıdır. İnzibat xətalar məcəlləsində də həmin fəaliyyətlərlə bağlı nəzərə tutulan cərimələr aradan qaldırılmalıdır. Seçkilər məsələsinə toxunaq. Hər ikiniz də parlament seçkilərində namizədliyinizi irəli sürmüşsünüz. Öncədən sizin ikinizə də uğurlar arzulayıram. Ölkədə ümumi seçki abu-havasını necə dəyərləndirirsiniz? Əvvəlcə qeyd edək ki, biz əslində burada dediyimiz sözlər qətiyyən təşviqat təbliğat kimi qəbul olunmamalıdır. Bizim elə bir niyyətimiz yoxdur. Biz şəxsi platformamızı burada elan eləmirik. Yəni, kiminsə də səs verməyə qətiyyən çağırmırıq. Biz ümumiyyətlə seçkilər haqqında danışacağıq. Bunu şərh eləmək, qeyd etmək istəyirəm əvvəlcə. Siz normalda bizim adımızı çəkməsəydiniz, mən bunu deməyəcəyim. Zaten şimdi təşviqat təbliğat toxunmayacaq. Seçkilər, düzü desəm, biraz gözlənilməz oldu. Əslində, bütün cəmiyyət üçün hər kəs gözləyir ki, seçkilər normaldır. Əslində, 1-2 ildir bilirsiniz, seçkilər ola bilər deyə bir ehtimal var idi. Amma 2020-ci ilin yəni, zaten axırına doğru bir seçki gözləyir deyə belə bu arada çıxacağını şəxsən mən gözləmirdim, onu qeyd edeyim sizə. Cəmiyyətdə əfsuslar olsun, məsələn, mənim gözlədiyim kimi hələ seçki bu havası yoxdur. Hələ yoxdur, amma olması çox arzu olunandı. İndi mən argumentlər və kontrargumentlər edeyim seçki ilə bağlı. Təbii, bələdiyyə seçkiləri gəlir əvvəldən, amma belə bir ciddi bir bələdiyyə seçki kampaniyası da keçirilmir ki, biz deyək ki, ona görə parlament seçkisi biraz kölgədə qalır. Onu da biz görə bilmirik burada. Siz deyir ki, indiyə kimi bələdiyyə seçkilər, ümumiyyətlə, istər bələdiyyədə, istər parlament seçkilərində, yəni ədalət təmsil olunmurdu. Ədaləti təmsil olunmurdu. Bu bilinən məsələdir. Avropa Məhkəməsindən hər il gələn qərarlar var, hər il gələn qərarlar var seçkilərdəki olan pozuntularla bağlı. Bununla bərabər, amma sizə deyim ki, seçkilərin bu şəkildə keçməsinin bir səbəbi də xalqın seçkilərdə aşağı şəkildə iştirak etməsidir. Düzünü desəm, mən deməzdim ki, qərb dünyasında da bütün ölkələrdə xalq həmişə parlament seçkilərdə çox aktiv iştirak edir. Amma sizə deyim ki, böyük ehtimalla bu iştirak heç 40%-dən aşağı düşmür heç bir yerdə. Amma məsələn, Amerika kimi dövlətlərdə ümumiyyətlə bu çox aktivdirlər onlar. İstər bələdiyyə seçkilərində, bələdiyyə seçkilərində daha aktivdirlər. Prezident seçkilərində o qədər olmasa, amma bələdiyyə seçkilərində çox aktivdir. Çünki orada xidmətlər əsasən bələdiyyə tərəfindən əhaliyə göstərilir.
Məsələn, Amerikada ümumiyyətlə seçki aktivliyi çox yüksəkdir. Bu, böyük ehtimalla sən deyəm, təqribən 75%-dən yuxarı bir seçki aktivliyi var həmin ölkədə. Avropada dəyişir, ölkədən ölkədə fərqlidir. Bizdə isə bu olduqca aşağıdır, çox aşağıdır seçki aktivliyi. Seçki aktivliyinin aşağı olması, seçki günü seçki səs verməyə gəlməyən vətəndaşın seçki bülteninin başqa bir adamın əvəzinə getməsinə gətirib çıxarır. Məsələ burada bu. Təbii ki, insanlardakı ümidsizliyin ki, seçkilər ədalətsizdir, mənim səsimin heç bir təsiri yoxdur. Seçkiyə getməyə çox ciddi təsiri var. İnsanlar, məsələn, mən soruşuram insanlara, seçkiyə gedəcəksiniz, yoxsa bu arada, məsələn, çox insanların seçkiyə getməsini təbrik edirəm. Gedin seçkiyə, layiqli bildiyiniz namizədi kiminizi axtarın, onu tapın. Necə olur ki, siz bir yeriniz ağrıyanda Google eləyib tapırsınız onun müalicəsini. Başa düşün ki, bizim ölkəmizin bütün əslində problemləri ondan ibarətdir ki, milli parlament yoxdur. Yəni, milləti təmsil edən parlament yoxdur. Bu, sənin ən böyük xəstəliyindir. Tap onun çarəsini axtar, tap onu necə həll edəcəksin sən. Yəni, get, tap, bax, gör, bəlkə namizədlər arasında kimsə həqiqətən yaxşı, kimsə yoxdur. Yoxdursa, özün get namizədliyini iləri ver. Özün get. Denən ki, mənəm o adam, o adam mənəm, ay insanlar, gəlin mənə səs verin, nə tapmırsınız, elə bir ki, insan. İnsanlar, biz ümid edirik ki, ümumiyyətlə, hüquqşünaslar, Azərbaycan cəmiyyəti olaraq ki, bu ilki seçkilər fərqli olacaq, həqiqətən. Ona ümid edirik. İnsanları buna dəvət edirik. İndi biz bilirik ki, boykot kampaniyasının tərəfdarları da var. Bəli. Onların əsas argumenti də budur ki, indiyə kimi hökumət seçkilərin ədalətli olacağı barədə heç bir mesaj, kommunikasiya göndərməyib cəmiyyətə. Ona görə də hesab edirlər ki, indiki seçkilər köhnəsi kimi eyni qaydada olacaq və buna görə seçkiyə getməməyə çağırırlar. Mən bu məsələyə biraz fərqli yanaşıram. Hər halda heç vaxt hökumət bu bəyanatı verməz ki, seçkilər ədalətli olacaq, seçkiyə gəlin. Bu o deməkdir ki, əvvəlki seçkilərin ədalətsiz olduğu indi təsdiq etmiş olur. Yəni bu onun əleyhinə bir addım olar. Yəni bu məsələdə bir şey danışmayacaq. Heç bir halda danışmayacaq onu deyim. Əgər kimsə hökumətdən bu mesajları gözləsə, məncə yanlışdır o mesaj göndərmək, gözləmək lazımdır. Məsələ icra başçılarının həbsi hesab edən bir mesajdır. Çünki rayonlarda seçkiləri idarə edən icra başçılarıdır. İcra başçıları. Ola bilsin ki, ehtimal olaraq, icra başçılarının həbsi digər icra başçılara bir mesajdır ki, əvvəlki qaydada seçkiləri idarə etməyə çalışmayın. Düzdür, indi müvafiq şəxsləri administrasiyadan uzaqlaşdırıblar. Başda da Ramiz Mehdiyev olmaq üzrə, artıq bunu açıq-açıq deyə bilirik. Onları uzaqlaşdırıblar. Amma sir deyil ki, onların insanları hər yerdə var. İcra başçılarının çox onun tərəfindən seçilmiş təyin edilmiş insanlardır. Və digər bir sir də deyil ki, məsələn, bizdə bəzi biznesmenlər deputat olublar. Necə olublar? Onlar sir deyil ki, nəyəsə qarşılığında kiməsə nəsə verməklə deputat olublar. Və bu prosesdə icra başçıları üzərinə keçən, başa gələn bir prosesdir. Yəni, mən hesab edirəm ki, baxın, icra başçılarının həbsi eyni zamanda seçkilərin fərqli keçəcəyinə dair bir mesaj olduğuna inanıram. Və hər kəsi də dəvət edirəm ki, bu seçkilərdə aktiv olsunlar. Siyasi iştirakçılığın, biraz uzun danışdım, üzr istəyirəm, müxtəlif dərəcələri var azdan çoxa doğru. Normalda demokratiyalar ancaq balacı dövlətlərdə birbaşa demokratiya vasitəsilə həyata keçirir. Məsələn, İsveçrin kantonları buna bir misaldır. Əhali ki, biraz çoxaldı, bunu etmək fiziki olaraq, texniki olaraq mümkün deyil. Bizim parlamentə ehtiyacımız olur. Onun da adını qoyurlar nümayəndəli demokratiya. Nümayəndəli demokratiyanın tipik ilk misalı İngiltərədir. Nümayəndəli demokratiyanın iki əsas instrumenti var. Birinci instrumenti şikayət və ərizə yazma hüququ, ikinci instrumenti seçkilərə getmək hüququ. Yəni bunun üçüncü instrumenti məsələ deyim, yoxdur, ümumiyyətlə yoxdur. Düzdür, sonradan əlavə oldu, amma klassik nümayəndəli demokratiyanın iki əsas instrumentləri bunlardır. İndi bizim vətəndaşlarımız maşallah, nə bir ərizə şikayət yazmağa qorxurlar hökumətə. Yazan da var, amma deyim, amma seçkilərə ümumiyyətlə getmək istəmirlər. Yəni, insanlar siyasi iştirakçılığın bu qədər aşağı dərəcəsini göstərirlərsə, ictimai həyatda ümumiyyətlə yaşamırlar demək mənasına gəlir. Vətəndaş deyirlər ümumiyyətlə mənasına gəlir. Monarxiyalarda təba var idi, yəni riayət sinifi var idi, kral var idi, riayət var idi, onlara nə deyilsə baş üstə deyildi. Respublikalarda vətəndaş da bir anlayış var. Vətəndaş eyni vətəni yəni, bölüşən insanlardır və onlar da həmin vətənin talehini bərabər həll etməli olan insanlardır. Bax, bizim vətəndaşlar bunu başa düşsələrdə çox yaxşı olardı və seçkilərlə və hər kəsə getməyi öz gələcəklərinə biganı qalmamalara onları çağırırlar. Təşəkkür edirəm. Əlavə olaraq onu qeyd edim ki, əlbəttə, yerli icra hökuməti orqanlarının seçkilərin müdaxiləsi məsələsi çox aktualdır. Bu son həbslər, Fərat bəyin qeyd etdiyi kimi, bir siqnal olmalıdır, digər icra başçılarının bir siqnal olmalıdır ki, öz səlahiyyətlərinə aid olmayan, qanunsuz
hər hansı biznesin və ya da fərdi maraqların və ya da şəxsi maraqların həyata keçirilməsi naminə seçki müdaxilə etməsinlər. Vətəndaşların hüquqları var və onlar tam olaraq qorunmalıdır və Mərkəz İcra Hakimiyyəti Orqanları və Azərbaycan Hökuməti hüquqların təmininin birbaşa qarantidir. Eyni zamanda Konstitusiyanın həyata keçirilməsi hüquqların təmininin qarantidir. Konstitusiyadan əlavə qoşulduğu beynəlxalq konvensiyaların konvensiyalardakı hüquqların təmininin qarantidir. Bu baxımdan da yerli səviyyədə müdaxilələrin və ya hər hansı qanunsuz hərəkətlərin aparılması indidən qarşısı alınmalıdır. Və burada bir şey aydın olmalıdır ki, biznes idarə etmədən və siyasətdən kənar tutulmalıdır. Biznesin öz maraqları var, böyük biznesin öz maraqları var. Təbii ki, onların da maraqlarını hər zaman təmin edə biləcək və ya onları dilə gətirə biləcək adamların parlamentdə olmasında da bir tendensiya olur. Lakin siyasətə aktiv şəkildə müdaxilə etmək və insanların hüquqlarını tapdalayacağı formada icra hakimiyyəti orqanları ilə əməkdaş etmək yol verilməzdir. Yəni, imkan verir ki, insanlar öz iradələrini müəyyən etsinlər, səs versinlər və seçki orqanlarını müəyyən etsinlər. Və bundan sonra yalnız vətəndaşların seçdiyi nümayəndə vətəndaş qarşısında tələbkar ola bilər və vətəndaş onun qarşısında yəni, hesabatlı olacaq. Hesabatlı olacaq. Burada da qeyd etdiyim kimi ümid edirik ki, vətəndaşlarımız daha aktiv olacaqlar. Seçki aktivliyi ən vacib, vacib detallardan biridir. Vətəndaş seçkiyə gəlməlidir və vətəndaş inanmalıdır ki, verdiyi səs dəyişməyəcək, verdiyi səs nəticəni müəyyən edəcəkdir və nəticənin müəyyən edilməsindən sonra həmin şəxs, onun nümayəndəsi, onun maraqlarını layiqincə təmsil edə biləcəkdir və bu, buna əmin olmalıdır. Ümid edirik ki, növbəti qarşıdan gələn bütün seçkilərdə, bu il və növbətindəki seçkilərdə vətəndaşların maraqlarının təminindən yana olan insanlar və orqanlar fəaliyyətlərinin üzərində kökləyəcəklər və daha faydalı, daha vətəndaşları qane edən, onları qoruyan, onların hüquqlarını təmin edən bir orqanlar formalaşdıracaqlar. Ziya bəy, Fərhad bəy, hər ikinizə təşəkkür edirəm və seçkilərdə sizə uğurlar arzulayıram və xalqı da səsləyirəm ki, əgər istəyirsinizsə problemləriniz həll olunsun və səsləriniz uğurlanmasın, seçkilərdə aktiv iştirak edərək vətəndaşlıq borcunuzu yerinə yetirin. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verişimizin bugünkü qonaqları vətəndaş cəmiyyəti fəalları, hüquqşünaslar Fərhad Mehdi və Ziya Quliyev idi. Sağ olun, salamat qalın.